Nermin Məmmədova gəlib Fuad Əzimovun səhəti ilə maraqlanır. Arıqlamışam, yenəm, sən mənədən. Hə, soğumusam. Adamı oxşamırsan, yenə gələn vaxt bir fərli idi. Hayda, gör kim kimə nə deyib. Niyə mən də arıqlamışam da, mən vaxşı xarab olmuşam. Adamı oxşamırsan, hə? Hə, onu düzəsəm, ama mən atılatar damlar. Kameraların onların çəkdiyini görən Nərmin Məmmədova qəfil dəyişilir. O, Fuad Əzimovun yox, Musa Vladimirin yanına gəldiyini deyərək, çətin vəziyyətdən çıxmağa çalışır. Elə Səhər Səma Cəlalovanın oyun oynamayın, rola girməyin deməsi də boşuna deyilmiş. Mən gəlmişəm Musanın yanına, bu bir. Can, qoyarım. İkincisi də ki, sən tək olsaydı deyə haqqın var danışma. Sən ona tək deyilsəm istixanada Musa ilə sən. Bu iki üçün sən əlimə yumağa gəlmişəm, əlim xəmirlidir. Əla burada yuyulur. Nərmin, gəl. Gəl bura söhbət edək, niyə? Sən Allah. Bəyaxçı kimi oğlum da, bəyaxçı kimi. Onun yanındakı... Oğlum da bəyaxçı kimi. Onu Fuada denə. İki bizə nə deyirəm?